Kimdir sizin tərəfdarlar? Kimdir? Mənəm buranın vətəndaşı, Mingəçevirin vətəndaşı mənəm. Hansı problemimizi həll edirsiniz? Son günlərdə sosial şəbəkələrdə Yeni Azərbaycan Partiyasının namizədləri ilə seçicilər arasında mübahisəni əks etdirən video görüntülər yayılır. 47 saylı Mingəçevir seçki dairəsindən fevralın 9-da növbədən kənar parlament seçkilərində namizədliyi irəli sürülmüş Aydın Mirzəzadənin görüşündə də eyni hal yaşanıb. Çıxış edən vətəndaşlardan biri Aydın Mirzəzadəni nağıl danışmaqda ittiham edib. Kimdir sizin tərəfdarlar? Kimdir? Mənəm buranın vətəndaşı, Mingəçevirin vətəndaşı mənəm. Hansı problemimizi həll edirsiniz? Yalandan AFD nağıl danışırsınız burada. Mən əzildim, mən müəllimlərim oturur burada. Mən onlarla fəxr edirəm. Yalan, yalan. İşsizlik o ölkədə var, onu qatmayın. İşsizlik yoxsa ölkədə var. Siz ki nədir? Siz sizlə danışan var ki? Toxuculuq kombinatının bərpa məsələsini əldə etmişik. Bizdən çıxmışıq ha. Mingəçevirdə hal-hazırda toxuculuq kombinatının 700-lər məsələ çeyilir. Kanal 13 açıqlamasında Aydın Mirzəzadə qeyd edib ki, onun görüşlərində ona qarşı etiraz olmayıb. Eyni zamanda o bildirib ki, görüşdən hər hansı bir hissəni kəsib xüsusi olaraq kişi qandıra bilərlər. Mənim heç bir görüşümdə mənə qarşı etiraz olmayıb. Mənim heç bir görüşümdə heç bir etiraz olmayıbdır. Və mən bütün görüşlərimdə necə deyim, insanlarla açıq danışmışam, problemlərini dinləmişəm, qeyd eləmişəm. Onları mənə göstərmək istədiklərini necə deyim, baxmışam. Onları dinləmişəm. Nəinki görüşlər, hətta Yapşəhər Təşkilatının qərargahında da sonradan onlarla qəbuluma gəlirlər. Mən heç bir görüşdüm. Ola bilsin ki, görüşdən hansısa bir momenti kəsərək onu xüsusi olaraq şıxlandırmağa çalışdım. Bu artıq onların vicdanına.